Bura bir sayılı kliniki tibbi mərkəzin laboratoriyasıdır. Bu laboratoriyada koronavirus testinin nəticələri araşdırılır. Hansı ki siz evdə özünüzü pis hiss etdiyiniz zaman 103-ə zəng edirsiniz və gəlib sizdən yaxma götürürlər. Baxın, həmin yaxmaların bəziləri bu laboratoriyada araşdırılır. Laboratoriyada testin nəticələrini bəlli etmək üçün bir neçə mərhələ var və həmin mərhələlər hansılardır? Ətraflı şəkildə mütəxəssisin özü ilə danışacağıq. Nümunələr gördüyünüz kimi hamısı barkodlanmış sistemlə gəlir. Yəni, hər xəstəyə uyğun spesifik bir barkod nömrəsi vardır. Bu, xəstələrin nəticələrinin qarışmamasının qarşısını alır, yəni preanalitik səhvin qarşısını alır. Nümunələr hazırlanır və gördüyünüz kimi, demək, biz burada işlətdiyimiz üsul polimeraza zəncirvari reaksiya üsuludur. Bu, qısaca olaraq PCR deyilir. PCR COVID-in diaqnostikası üçün ən qızıl standart hesab olunur, ən həssas metoddur. Və bu prosesin özü də biraz mürəkkəb bir prosesdir. Üç mərhələli bir prosesdən ibarətdir. Birinci mərhələdə gördüyünüz kimi burada ekstraksiya olunur. Yəni, COVID bildiyimiz kimi RNT virusudur və o saf şəkildə RNT-ni almaq üçün istifadə edirik. 96 dənə nümunəni birdən işləmək mümkündür və bizdə 2 dəst olduğu üçün bir dəfəyə 200-ə qədər nümunəni bir dəfəyə işləmək mümkündür. Növbəti mərhələdə isə burada həmin bu SARS-CoV-un spesifik bir genetik hissəsi varmı, yoxmu? Burada reaktiv hazırlanır və sonra həmin o ekstraksiyadan, yəni xəstələrin nümunələri bunların üzərinə əlavə olunur. Çax şəklində cihaza yüklənir. Göstərə bilərəm sizə. Keçək içəri də. Bu üçünlük amplifikasiya üsuludur. Demək, həmin o genetik hissəni dəfələrlə sayını artırmaqla bizdə qrafik şəklində göstərir ki, həmin o genetik hissədən varmı, yoxmu və nə qədərdir. Həmin qrafikada, səhv etməmişə, bu qrafika isə. Və bu cihazın içərisində bu cür şəkildə, belə bir görürsünüz, bu tüplərdir. Bunlar hamısı içərisində yerləşdirilir, sonra oturulur, qapanır və cihaza yüklənir. Bu isə bizim hazır nəticələrimizdir. Qrafikdə baxmaq olur ki, nəticələr pozitivdir və yaxud negativdir. Səhər tutaq ki, gəlib nümunə, biz onu artıq 10-12 saat içində biz o cavabı verə bilirik. Sadəcə olaraq belə bir şey var, nümunə sayhəddən artıq çox olduğuna görə biz çalışırıq maksimum cihazın görə biləcəyi maksimum hansı yükdədir, o sayda yüklürük cihazı və cihaza nə qədər çox nümunə yükləndikcə onun işlənmə vaxtı da uzanır. Biz 200 nümunənin birdən cavabını veririk. Bu prosesdə təxminən 10 saat çəkir. Yəni, PCR prosesi uzun mərhələli proses olduğu üçün 10 saat çəkir. 10 saat ərzində biz təxminən 200 xəstənin nümunənin cavabını verə bilirik. Laboratoriya 7 gün 24 saat fəaliyyət göstərir və işçilər növbəli şəkildə çalışırlar. Aldığım məlumata görə gün ərzində laboratoriyaya 500-600 nümunə daxil olur və bu da əvvəlki aylarla müqayisədə daha çoxdur.